Qoyun saxla, inək saxla, toyuq saxla, gözəl təsərrüfatını qur. Evini də içində tik, tam xəyal etdiyim bir yer. Hər şeyə icazəli yaşayış, tikinti təyinatlı, kupça çıxarış, 22 sot hazır bir bağ. Zamanında özüm üçün alıb saldığım bağ, içində 100-dən çox meyvə ağacları, torpağı çox münbit, su daima, artizan 100 metrəliyində, ana yola yaxın, Gəncə Tərtər yolunun üstü, magistrala 300 metr. Goranboy rayonu Xan Qərvənd kəndi, Xan restoranının üzbəyüz yolun 300 metrəliyi. Alana Allah xeyir versin. Qiyməti son 20 min AZN.